30 il öncə Azərbaycanın Dağlıq Qarabağ bölgəsinin və ətraf rayonlarının işğalı zamanı törədilən qətliamlar Azərbaycanlı qardaşlarımızla birgə bizim də ürəyimizi dağlamışdı. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan martın 24-də Hakim Ədalət və İnkişaf Partiyasının 7-ci qurultayında deyib. Üç ölkə ATƏT-in Minsk qrupunun həmsədirliyi adı altında bu münaqişənin həllini öz üzərinə götürsə də, 30 il ərzində problemi yalnız daha qarışıq vəziyyətə gətirməkdən başqa heç bir iş görmədilər. Azərbaycanlı qardaşlarımız bu müddət ərzində hər zaman münaqişənin dialoq və qarşılıqlı anlaşma ilə həlli üçün səy göstərdi. Buna baxmayaraq, Ermənistan tərəfi zaman-zaman təxribatları davam etdirib, dialoq yollarını bağlayan tərəf olub. Ötən ilin son aylarında Ermənistan ordusu yenidən Azərbaycana hücum etdi. Belə olan halda Türkiyə olaraq bütün imkanlarımızla Azərbaycanlı qardaşlarımızın yanında dayandıq. Türkiyənin dəstəyi, Azərbaycan ordusunun qəhrəmanlığı və dastanlara yazılacaq mübarizəsi ilə bu murdar işğala son qoyuldu. Türkiyə və Azərbaycan qardaşlığını daha da gücləndirən bu mərhələnin imzalanan razılaşmalar formasında başa çatması üçün prosesi yaxından izləməyə davam edəcəyik, deyə Rəcəb Tayyip Erdoğan qeyd edib.